Sen belki bir insana yaxşı gelen duaya da düşmür ki. Ha? Duaya da düşmür. İnsan dua eləmirsə nə demək? Təkəbbürlük deməkdir. Dua eləmir insan, elə çıxır ki, yəni Allah'a ehtiyacı yoxdur. Allah'ın rəhmətinə ehtiyacı yoxdur. Amma artıq sıxıntı gələn kimi onda başa düşür ki, yox. Allah'ın rəhməti, yardımı olmasa mümkün deyil. Ondan başlayır yalvarma. Deməli, birinci Allah Teala din nədən təmizdir? Xəstəliklərdən təmizdir. İkinci dünyadakı ən uca dərəcəyə qaldırır. Dünyanın da ən uca dərəcəsi nədir? Qulluqdur. Və üstəlik də axirət mükafatları. Çatır da əsas məsələ temanı tutmaqlar. Yəni ona görə bax bunlardır. İnsanı düzəldən şeylər və bunları öyrənmək lazım. Bunları sonra doğrultmaq lazımdır ki, insanlar faydalı olsun. Amma boş-boş nağıllar, boş boğazlıqlarda fayda yoxdur. Bu sənə sələf mənhəcidir, heç kim mənhəci deyil. Bu sələf mənhəcidir, şeytanın mənhəcidir, iblisin mənhəcidir. Boş-boş şeylər, ona görə onlardan uzaq olmaq lazımdır. Ona görə bax, bu Quran, sünnə, Quran, sünnə. Biz sələf mənhəci nədir? Quran, sünnə, elə mi? Bəli, bəli. Bir şeydə ki, əgər sən ancaq belə boş-boğazlıqdır, orada heç birinə yoxdursa, sənin nə Quranı artıq oxumağına səbəb olur, nə sünnəni oxumağına səbəb olur, nə yəni imanın artmağına səbəb olmursa, o necə sələfin yolu ola bilər? Heç vaxt ola bilər. Günahamsız, nələrlə yazılır. Əlbəttə, artıq qeybətlər, artıq danışırlar. Ona görə, yəni bunu biləndən sonra həm insan özü və həmçində insanlara da çatdırma. Sən əsas qazancın da nədir? Qazancın da, yəni bax, insan nə verirsən, bir dənə şey verdin. Əgər ondan sonra insan düzəlirsə, ondan sonra insan nə qədər Allaha yaxınlaşırsa, sən qazanırsan axı. Əgər sənin bir dənə söhbətinə görə insan günahına son qoyursa, sənin qazancın da olur da. Amma bir də var, sənin söhbətindən sonra qardaşlar bir-birinə dəyir. Hansı bir-birinə belə baxır. Ha, nə olur? Hansı xeyir ola bilər? Evet. Amma Allah Teala deyir ki, birləşin, parçalanmayın, kulli hizbin bir mələdi, infərihu, hər dəstə deyir, özündə olandan sevinir. Hamısı nədir? Şeytan ona görə düzgün elm olarsa, faydalı elm olarsa, yəni orada xeyir bərəkət olmalıdır. Ona görə insanlara da düzgün elmi vermək. Elm nədir? Nə üçün öyrənilir elm? Mübahisə üçün, boş-boş danışmaq üçün, yoxsa öyrənib əməl etmək üçün? Allah fayda olsun. Allah fayda olsun. Elm tələbələr arasında deyilir bir şey, hansı bir söz deyilirsə də müdafiə eləmək istəyirsə, amma elmin yoxdur da, o insana başa salasan ki, belə olmaz. Aristeski, Salvesi, nəyəsə. Buna neyə görə olur, neyə görə olur? Yəni, gözəm uzaq olursan, özüm salamat qalması üçün, elə şeydə, ən məsələ, ən belə deyək də. Müdafiə eləmək istəyirsən də, hansı? Məsəl üçün deyək də, deyək də, bax, sən deyilən şeylər var da, sən o deyilən şeylərə əminsənmi? Onlara qiyamət günü cavabın varsa danış. Cavabın varsa danış. Sən müdafiə eləmək istəyirsən. Ya ümumiyyətlə sən insan nə müdafiə lazım deyil. Sadəcə sən biz dəvətdə nədir? Dəvətdə o danışan insanın özünə fayda vermək üçün çalışmalıdır, deyilmi? Sən kimisə müdafiə edəcəksə o da başqasını müdafiə edəcək də. Şeytan ona istifadə lazım deyirlər. Məsələn, sən onun özünə, məsələn, dəvətdən məqsəd nə olmalıdır? Fayda vermək. Gəl oturaq. Yəni, bunun özündə sənin imanın artır, xeyir var, bərəkət var, günahlardan çəkinirsən, yoxsa kiminsə haqqına girirsən. Və bilirsən isə kiminsə haqqına girmə, qiyamət günü sənin yoxsul olmağını gətirib çıxaracaq. Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, kim bir mömində olmayan şeyi ona yapışdırarsa, Qiyamət günü cəhənnəmdə Allah Teala cəhənnəm əhlindən axan irinli axıntı da onu məskun edər. Demək, sən o deyilən şey əminsən. Hətta olsa belə qeybət sayılır. Olmasa görə bu cür cəzası var. Baba, budur. İnsana bunu xayrına görə biz dəlilləri öyrənməli. İnsan demək ki, sən nə qazanırsan? Bax, bu cür yığdığın savabları itirəcəksin. Peyğəmbər s.ə.v. deyir ki, ətədrunə mənil müflis, bilirsiniz müflis kimdir? Və sahabələr deyirlər ki, müflis bizə görə dinarı və dirhəmi olmayandır. Amma Peyğəmbər s.ə.v. deyir ki, yox, əsl müflis o insandır ki, qiyamət günü dağlar qədər savablarla gələcək, amma kimisini öldürüb, qanını axıdıb, kimisini söyüb, təhqir edib və kimisi də böhtan atıb. Şöyə böhtan, qəzəfə hədə.
Ve onlar bir bir gelecek, bunun sahabından götürecek. O dağlar kadar sahablar kurtaracak. Ama yine sıra durur. Yani o kadar adama söz atıp ki, ha, ola hala gelir, sıra gelir. Ha, indi gel, bunun sahabı yok da. Bunların günahları yüklenerek cehenneme atılacak. Allah korusun. Çünkü o boyda emellerin savablar yani yoxa çıxır. Dəhşətli bir şey. Şeytanın da yani istediği oyunu budur. Ona göre insan çalışmalıdır. Mənə nə fayda? Bak, sahabeden verdiği suallara fikir versen. Mesela Muaz Radiyallahu anh deyir ki, ya Resulallah, dulleni alə amelin idə amiltuhu yudxilunil cennə və yubaidunu aninnar. Mənə elə bir əməl göstər ki, öyrət ki, mən onu etdiyim zaman o əməl məni cennətə daxil etsin və cəhənnəni uzaqlaşır. Fikir suala. Yani onlar isteği neydi? Mən nə öyrənim, hansı əməl edim ki, onu edəndə cənnəti qazanım. Cəhənnəmdən uzaq düşüm. Peygamber s.a.v. ne deyir? Ləqad səəltə an azim. Həqiqətən sən de çox ağır bir məsələ haqqında sual verin. Yani həqiqətən insanın cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə girməsi çox çətindir, asad deyil. Ağır məsələdir. Amma sonra nə buyur? Vəlakin nəhu ləyəsirun alə mən yəssərəhullah aleyh. Lakindir Allahın müyəssər etdiyi kimsə üçün asandır. Ondan sonra Peygamber s.a.v. İslamın dayaqlarını zikr edir. Sonra xeyir qapılarını yenə orucu bir qalxandır. Sonra sədəqəli, sədəqə Allahın qəzəbini söndürünəcək ki, su odu söndürdüyü kimi. Sonra gecə namazını xatırladı, sonra cihaddan danışır və sonda deyir ki, sən bu zikr olunanları əldə etmək istəyirsən, bunlara sahib olmaq istəyirsənmi? Deyir, bəli, onda Peygamber mübarək dinini çıxardı və deyir ki, huffə aleykə hədə, bunu qorun. Və Muaz Radiyallahu anh deyir ki, avva innə lə müaxadun və biməni təkəlləmu bi, məgər biz danışdığımıza görə hesaba çəkiləcəkmi? Belə təəccübdən sual verir. Onda Peyğəmbər s.ə.v. buyurur ki, təkilət ki, umukəyə Muaz, ey Muaz, anan səni itilsin. İnsanlar da üzü qoyulu cəhənnəmə atılmasının səbəb onların dilləri ilə biçdikləri qazandıqlar deyilmi? Amin, amin.